Bu hakimiyyətin mahiyyətini siz məndən də yaxşı bilirsiniz. Hamınız bilirsiniz ki bu hakimiyyə 4 iyin 93-cü ildə, 4 iyin 1993-cü ildə silahlı dövlət çevrilməsi ilə gəlib hakimiyyətə. Suratsüzənovu istifadə ediblər. Orduda olan o zamanki bəzi adamların sadəlöklüyündən, savasızlığından, qabiliyətsizliyindən istifadə edib Moskva onların xarakter üzərində bir oyun qurub Heydər Əliyevin Aliyə Azərbaycanda milli hakimiyyəti xalq iradəsi ilə formalaşan hakimiyyəti devirib Moskvanın löchrərin gətirib qoyduqlar Azərbaycanda vəzifəyə və bu günün nəticələri göz qabağındadır Şirəmliyev oğlu anlar eləyir Mən burada açıq çəkmədən bir şey deyib ki bəzən sürət sürəm ölüb deyə onu aldın çıxacağam Ayollar Moskvana getdirlər nə də nədir? Mən beləsə bilmirəm. Bu vaxtlar dafələrlə mən demişəm. Mən Surət Sönövün Moskvanın agenti də sevəmirəm. Əvvəla e, Moskva da ciddi ki, Surət Sönöv qədər savatsız bir adamı götürsünüz, agent kimi istifadə etsən özə belə bir vacib işdə. Işte. Yox. Tək KGB yox, Moskva, yəni kəşfət orqanları yox. Dünyanın bütün kəşfət orqanları belə bir metod var. Oyunu o qurmaq istədiyi oyunun iştirakçıların iştirakçılarının xarakterləri üstünə qurulur. Məsələn bilir ki, Qurban Məmmədlinin ünvanına falan söz deyilsə, o necə reaksiya verəcək? O necə hərəkət edəcək? Bunu edirlər. Qurban Məmmədi özü də bilmədən başlayır hansısa bir kənardan qurulan oyunun iştirakçısı da çevrilməyə. fikrim deyə bilərəm. Ona görə də Surət sənə niyə məndə deyirəm ki, Surət sənə Moskvaya gəldisə bilmirəm. Çünki Moskva öz agentini Amerikaya verməyir. Və öz agentini də almaq üçün Amerika ilə də, Çinlə də, Avropa ilə də döyüşür və hər addımı atır. Nə deməkdir ki, öz agentini Amerikaya vermir. Məsələn, deyək ki, hər hansı bir Amerika vətəndaşı Rusiyaya casusluq eləyibdi ust aslanda qatıp gəlib Rusiyaya. Siz bu günə qədər tarixdə eşitmisiniz ki, belə bir bir dənə hal ola ki, Rusiya belə bir adamı qətərə verə, həmin dövlət təkəbbümənə cəzalandırıb ona verilməyinsə he də. Belə bir şey yoxdur. Dünyanın heç bir kəşfət orqan buşu görmür. Çünki bir dənə belə bir addım atandan sonra ondan sonra heç bir xarici vətəndaş səni agent edə bilməz. Ucumadanda Suratsunov, əgər Suratsunov birbaşa da Moskvanın agenti idisə, onu məscə verməməli idi. Verməz dünyasında. Amma Surət Hüseynovun səfehliyinə, savaslığından, cahiliyinə istifadə edib, onun xarakter üzərində oyun qurdular, istifadə etdilər. İliməlik, vədadəsi gətdilər dövlət silahlı dövlət çevrilişinə, elçibə dragtır məştdilər dağın təvasına. Ya tut -tə hakim etdi. Yəni bugünkü hakimiyyət qana hakimiyyət deyil, dostlar. Sən sadəcə olaraq onu Faktiki lejit hərəkətsizliyinə lejitləşdiribsən. Bax, sonra 30 ildə sən xalq olaraq qurban kəsərək ayağının altında heydərim, balam qurban, dedəm qurban çıxadı bağ bir çay abuda yüzlərlə məbüşü yarışlara yaşlı qadınları həyasızcasına sırtı sırtı asaqan kişiləri uddu elətdiriblər. Ayağını ad qurban kəsiblər. Bir də Azərbaycanın Lərikdən gətirdiyi 80 dənə qoğun kəsdi Bakıda nə idi? O Xanəsi də xamuş düşüb elə bir şey vardı o vaxtı. Budu vəziyyətə də onu sən faktiki olaraq sünnəslədirisən, amma hüquq baxımından gec-tez 1993-cü ildə baş verən dövlət çevrilişinə qiymət veriləcək, siyasi hüquqa qiymət verilməli və orada iştirak edən bir çox adamlar ömürlük həbs olunmalıdılar. Ona görə də orada təqib müddətsizad yoxdur. Bir şey biləsiniz. Bu hakimiyyətdirsə ki var, bu mənim xalqımın adından danışa bilməzs. Bu bu bud hakimiyyət qanunsu hakimiyyətdir. Hamınız da bilirsiniz ki, xalq olaraq 1993-cü ildən saxladı, bu günə qədər keçirdiyimiz bütün seçkilər saxtadır, hamısı saxtalaşdırıb qanunsuzdur. Yünü başqa xalqla danışır, dedəsi özü. Amma sən öz hərəkətsizliyinlə bunu legitimləşdirdin. Nə demək istəyirəm, söhbətdə nəyə gətirmək istəyirəm? Bu hakimiyyət zorla gəlib. Və zorla gələn hakimiyyətlərə Halk nece davranmalıdır. Bu arada bir bağırıcı süreç takdim edeceğim. Bir gece yolculuğunda sahabilerden birisi uyur. Diğerleri ona şaka yapmak isterler. İpini alırlar. İpiyle bağlarlar. Dikkatle kulağını karşı edeyim. Türk eri kardeşimiz zorla korkuyla gelen, zorla ve korkuyla da gider mevzusunda güzel bir seyfet aparır. Ve uyandığında aniden panikler, korkar. Peygamber Efendimiz bu olaydan haberdar olunca la lil en yufsiye lil Yani bir Müslümanın bir başkasını korkutması helal değildir. Yani haramdır. Korkutursanız bir başka insanı. Bu orada Müslüman örneğinden anlatılmış. Fakat bir Bir Müslümanın başka Müslümanı korkutması haramdır. Korkutması ha, yok. Korkutması, diksindirmesi haramdır. Genelleme. Allah'ın kullarını korkutmak asla doğru değildir. Kur'an-ı Kerim'de terhip yani korkutmaktan bahsediliyor. Fakat bu korkutma insanların size saldırmasını engellemek için tedbir amaçlı yani kendini müdafaa maksatlı hazırlık yapma manasına geliyor. Asla diğer insanlara korku verme, insanları korkutma değil. Korkutma yani terhip yalnızca Allah'a Allah'ın dışında hiç kimsenin diğer insanları korkutmaya hakkı yok. Peygamber Efendimiz bir başka hadis-i şeriflerinde Allah'ın kullarını korkutmayın buyuruyor. Yani insanları korkutmayın. insanlara korku vermeyin. Korku vermek, başkalarını korkutmaya çalışmak o insanlara ciddi ya da mizah yoluyla bile olsa o insanlara yapılan bir aşağılamadır. Bir sual verim dostlar size. Heydar Aliyev sağlığında indi oğlu səni bir xalq olaraq qorxudub yoxsa yox. Bu gün də Eləməliyev səni qorxur, qorxdurmur. Heçə yox yazın. Burada Şahnəzər Əzizov adlı tamaşaçımız yazır ki, Qurban bəy, heydər edib xaq gətirməyib siz özünüz gətiribsiz. Yəni kimsiz özünüz kimyə gətiribdi? Onu gətirənin atasına lənət. Kim gətirib onu? Heydər gətirənin atasına lənət. Və burdan deyirəm hamı eşitsin. Kim Heydər Əliyevin bura gəlməsində rol alıbsa, ciddi bir rol olubsa, onun atasına lənət. Sizə deyirəm lənət xahiş edirəm. Heydər Əliyev Ağdamdan Xaritaradan, Balakəndən, Bakıdan milyonlarla pul yıb aparırdısa, heddən artıq vardı. Onda biz Heydər Əliyevin tarixi haqqında təbiqət varırdıq. Sən xalq olaraq gəlib gətiribsən, ayağının altını qurban kəsirdim, mən yox. Burada yalan ha mı yazışı bəli, İlham Əliyevi qorxudur. Deməli, İlham Əliyevin valisi, dadəsi o dünyaların kiminkinə əlləşir. haram iş görüblər, günaha batıblar. Çünkü halkı korkuda, korkuda saxlayır, vahimədə saxlayır. İnsanlık değerlerine hakarettir. Bundan dolayı Peygamber Efendimiz korkutmayı yasakladığı gibi korkutacak vesileleri de yasaklamış. Mesela insanlardan birisi elinde bir okula ya da bir kılıçla ya da açık bir demir parçasıyla, insanlara zarar verebilecek bir demir parçasıyla gelir mescidin içerisine, çarşının içerisinde diğer insanlara karışırsa, insanlar da ondan korkarsa bu asla doğru olmaz. Peygamber Efendimiz insanları korkuttuğu sürece bu şekilde insanları korkuttuğu sürece Allah'ın meleklerinin laneti onun üzerine olur buyuruyor. Çok ağır bir tehdittir. İşte size dostlar. Demek Allah'ın meleklerinin laneti her gün İlham Elib'in ve dedesinin üzerinedir. Onun rejimin üzerinedir. Lanet, min lanet. Karşılmamı lanet olsun. Lanet deyin. Vallahi Allah seçtecek yani insanları korkutanların üzerine Allah'ın meleklerinin laneti devam eder. Yine bir başka hadiste Peygamber Efendimiz eğer insanları korkutursanız Allah'ın üzerine haktır. Herhangi bir insanı korkuttuğunuzdan dolayı size kıyamet gününde öyle bir cezalandırır ki korkuyla titrersiniz. Sizi korkutmak Allah'ın üzerine haktır. Eğer siz insanları korkutmaya kalkışırsanız ya da insanları korkutmak yoluyla bir takım maksatlarınızı gerçekleştirmek isterseniz ya da korku araçlarını kullanırsanız korku araçlarını kullanmak, insanlar üzerinde korku salmak asla helal değildir. Allah'ın haram kıldığı suçlardan, fiillerden bir tanesidir. Fakat maalesef ilk zamanlar, ilk despotlardan itibaren, Firavunlar, Nemrutlardan itibaren, Haccacı zalimlerden itibaren zalimler her zaman korkutarak insanların üzerinde, korku salarak insanları kendi düşünceleri istikametinde yönlendirmek, kendilerine tabi kılmak istemişlerdir. Kork evet, doğrudan da belediyem. Ben bunu size demişim demiştim. Bütün diktatörler öz hakimiyetlerini korku üzerinde kurarlar. cəmi artıq qorxudurlar, parçalayırlar. Bütün tarix bu ilə sonubdur. Mən burdan gələcəymişdən TikTok-da olan bizi deyən qardaş, obalarım, salamlayıram. Deyəsə əvvəldə şəhadət yoxdu 200 24 nəfər. Deyəsən belə görürəm mən 229 oldu. Artı razalı belə canlı izləyici var. Salamlayıram hamınızı. TikTok-u dostlar bir təyli ilə fəth eləyəcəyik. Bu da mən sizə söz verirəm. Amma işləmə əllə vermədiyizə ki biz 5-6 ilə və düzgör 8000 küçəmirə gətirə bilmişək YouTube-da. TikTok-da da 100 minlərlə, milyonlarla Azərbaycanlıya gətməlik bir araya qalxmağa düşməlidir ki, onun bu dəyərin ən vacib vəzifəsi bu rejimdən xilas olmaqdır. Barasının gələcəyini düşünməlidir Azərbaycan kişisi. Övladlarımız, gənclərimiz öz gələcəklərini düşünməlidirlər. Öz valideynlərini düşünməlidirlər. O görməlidir ki, valideynə xəstəliyə qorxur bu rejimə qarşı mübarizə apara bilmir. Gənclər boş yerə vaxtını itirməməlidir TikTok-da. öz gelecek, parlak gelecekler için bu rejime karşı necə dövüşmək, vuruşmaq lazımdır, o barədə düşünməliyik. Kutban, yani başkalarını korkutmada muhtemelen, muhtemelen hayvani, şeytani bir habis lezzet de olduğu için menhus bir lezzet olduğundan dolayı insanlar despotlar ellerine güç geçirenler ya da işte diyelim ki bir şekilde eline bir hakimiyet geçmiş bir yerde polis amiri olmuş bir yerde işte bir şekilde istihbarat görevlisi olmuş diğer insanlara korku verme onları korkutma sanki şeytani bir lezzet verirmişçesine bu insanların, yani bir makama gelmiş, insanlara hizmet etmesi gerekirken, insanları koruması gerekirken, insanları korkutan işkencecilerin, polis müdürlerin, istihbaratçıların, hukukçuların asla, asla İslam'la, Müslümanlık'la, insanla, hukukla, insan haklarıyla bir alakası, irtibatı yoktur. Bir şey de ben alabilir miyim dostlar? Benim özgürlük neslimi, müşahidelerimle bunu görmüşüm, bu netice gelmişim. şəxsiyyətində qüsur olan, şəxsiyyəti zəif olan adamlar vəzifə hakimiyyət əlinə keçən kimi başqalarını qorxutmağa çalışarlar. Yəni vəzifə o adamlar üçün şəxsiyyətini təsdiqləmək üçün bir vasitəyə çevrilir. Hitler də vaxtı ilə bu addımı atıb. Hitler qadınlar arasında sevilən kişi olmayıb, özünün olduğu dairədə qəbul olunmuyub, uşaq vaxtı problemlər yaşayıb mətbəx daxilində problemlər yaşayıb Stalin 12 kimi. Digərən araşdırın. Məsələn İləmliyevnin özü, İləmliyevin bilirsiz də uşaqlığı necə keçib, müxtəlif xəstəlik halları olubdu. Qəbul olunmuyubdu müəyyən öz o, yaşadığı müddətdə. Məni xəstəlik olubdu, bunu hamda bilib. Adam həmişə narahat olub, adam başqalarına inciyib. Əllə ilk fürsət düşən kimi səlahiyyət o inzihliyini aradan qaldırdım. Onun kompensasiya eləmək üçün qisas və intizam almaq üçün insanlara əzab verirlər, qorxudurlar. Bütün qoruq insanlığı, bütün diktatorlar qorxatdılar. Bütün diktatorlar. Çünki bu şəxsiyyət qafiyən diktator olmur. Güclü şəxsiyyət heç kimdən qorxub ölənmir. Heçəs ağzını bağlamırsan danışma. Təmiz adam niyə deməli jurnalistlərə ki, danışmayın, yazmayınla? Hə? Siz zoracılıq və sən təmiz adamsansansa, oğru deyilsənsə, sən nəyə görə jurnalistlərinlə televiziya şirlərinin səbəzs danışmasından qorxasan? Mənnə manur, və onlara məhnu arasana. Niyə? Demə nə təmizsən ona görə? Natəmiz adamlar söz azadlığından çəkilənlər. Ələirlər, cinayətçilər, korrupsionerlər söz azadlığından, mətbuat azadlığından çəkilənlər. Təmiz adam heç vaxt əksinə. Təmiz adam onlara öz köməkdarı kimi baxır təmiz rəhbər, baş bunu bilin ha. Təmiz rəhbər əslində baxsan jurnalist çeyr var, bu müstəvif informasiya vasitələri 4-cü hakimiyyət səviyyəsində buna deyirlər, e, ağlılı hökmudar. Onlara özünün köməkçisi kimi baxar. Məsələn, prokuror, hakim, ağlılı hakim vəkilə öz köməkçisi kimi baxar. Ağlı prokuror, qərəzsiz prokuror vəkilə özünün köməkçisi kimi baxar. Niyə? Çünki vəkil də cinayət prosesinin gedişində kömək edir, çalışır ki, həqiqət üzə çıxsın, müdafiə etdiyi adam göktənamə üzgəlmasın, haqsız cəzaya məhkum edilməsin. Düzdürmü? Amma prokuror müstəntiqə hakim, qərəzli olanda, kirçin niyyətli olanda vəkilə rəqib kimi baxar, düşmən kimi baxır. O cündəndə diktatorlar söz azadlığından qorxarlar və jurnalistlərə düşmən kimi baxarlar, ilaməli yer kimi həbsə salırlar.